Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bu gün biz sizinlə tovuq hazırlayacağıq. Bunun üçün bizə bir balon qatıq. Düzdür, mən qatıqdan biraz əlavə saxladım. Dedim, bəlkə lazım olar və istifadə etmədim. 1-2 qaşıq un, xörək qaşığı, bir ədəd yumurta qatığa əlavə elədim və düyə əlavə elədim və qarışdırıram. O, həmin o qatığın üstünə göhərtini də əlavə edirəm. Çox xanımlar suyu əlavə edəndən sonra qaynarə düşəndə göhərtini əlavə edir. Amma mən elə qatığın üstünə əlavə edib gözəl qarışdırıram ki, göhərti də, düdə, unda hamsı da bir-birinə qarışsın ki, gözəl tam olsun. Beləliklə qarışdırırıq qəşin qatığı. Qarışdırdıqdan sonra isə kurunana əlavə edirik, əlavə etməyə də bilərsiz. Hər kəsin öz zövqünə uyğundur. Mən əlavə etdim. Əlavə edəndən sonra qoydum qazın üstünə və gözəl buluyuram. Dolğanə mənə bir gözəl bir insan dedi ki, çalış bir istiqamətdə, bulana ki çünki tərs istiqamətdə bulmaq dinənə görə haramdır. Valla mənə o elə dedi deyə mən sizə də deyirəm. Amma dəqiqdir, yanlışdır onu deyə bilmərəm. Beləliklə doğranı qəşəng qarışdırırıq, daha doğrusu buluyuruq bir tərəfdə bir istiqamətdə tam istilənəcək mən ilə krantdan soyuq suyu əlavə edirəm. Heç də qorxub çəkinməyin. Amma çalışın ki, bu qatıq mayəsi çox susuz olmasın ki, soyuq su əlavə edəndə doğoya çirınmasın. Və mən beləliklə su əlavə etdim. Çalışın doğoya çox su əlavə etməyin ki, sonra doğa su tamı verməsin. Gördüyünüz kimi qaynayır. Onu qəşəngcə qarışdırırıq, buluyuruq doğğanı və inanın ki, nə çirimir, nə başqa bir şey olmur doğğada əla adda qay, qaynayır, qaynayır. Soğuq su əlavə etdiyimə görə doğğa biraz gec qaynarə düşür təbii ki və beləliklə qaynadırıq. Doğğanı bütün xanımlar əlbəttə ki, bilir ki, doğğada ən əsas rolu təbii ki, düyü oynayır və görürsüz, gördüyünüz kimi doğğa qaynarə düşüb və biz onu qoyuruq özücünə vaş-vaş qanıyır ki, düyüsü tam həl bişsin. On doğranı arabir bulayırıq. Mən qaynarə düşəndən sonra doğranı qoyuram. Özü için qanıyır. Bulamadan gördünüz kimi düyü də həl bişir və yenə kənara qoyuram çömçəni özücün qaynaba bişiririk. Tərliz löcülər. Bir şeyi sizə demək istəyirəm ki, çalışın doğranı qaynadıqdan sonra, altını söndürdükdən sonra duzu əlavə edəsiz. Doğanı bişirdiyi vaxt duzu əlavə edəndə doğa sulanır. Nuş olsun.